Çalağa sənəti Azərbaycanda qədimdən məlumdur. Təbriz, Gəncə, Şamaxı, Şəki və Baskalda yüksək keyfiyyətli çalağaylar hazırlanırdı. Mənbələrin məlumatına görə hələ orta əsrlərdən bəzi ölkələrə ixrac olunurdu. Çalağayının yeləni, bəzən isə xonçası basma naxış üsülü ilə həndəsi və nəbatı naxışlarla bəzədilirdi. Bu və ya digər sərbaflıq mərkəzinin çalağayısı yeləndəki ornamentlərinə görə bir-birindən seçilirdi. Yaşlı və qoca qadınlar çalağayını çalma və yaxud dingə bağlayır, cavan qadın və qızlar isə örpək kimi örtürdülər. Çalağayı ölçü və rəng cəhətdən müxtəlif olur. Adətən yaşlı qadınlar tünd, gənc qadınlar isə ağ və əlvan rəngli çalağayı örtürlər. Çalağayı bir sıra yaxın şərq, Qafqaz xalqları arasında da yayılmışdır. İpəkdən toxunmuş dördkünc formalı qadın baş örtüyünə Azərbaycanın qərb zonasında çarqat da deyirlər. Çalğaylar tarixən Nazqəmzəli, şux yerişli Azərbaycan xanımlarının bənzərsiz gözəliyinə xüsusi bir sir də qatıb. Bu çalağaylarda şairlərin, aşıqların fəxrlə tərənnüm etdikləri utancaq və ürkək baxışlar, işvəkar təbəssümlər, qadın simasının gözəllik cizgiləri gizlənib. Respublikamızın tarixi ərazilərində aparılan arxeoloji qazıntılar zamanı eramızdan əvvəl 3-cü minilliyə aid tunç iynə və bizlərin aşkarlanması onun qədim sakinlərinin özlərinə paltar tikmək bacarıqlarını sübut edirdi. Qazıntılar zamanı ipək parçalardan hazırlanan geyim qalıqları arasında çalağayların da olması onun Azərbaycan xalqına məxsusluğuna ən tutarlı nümunədir. Buna əsaslanıb söylənir ki, ipək məhsullardan hazırlanan qadın baş örtüyü çalağayı qədim Azərbaycan xalqının geyim etnologiyasının bir hissəsidir. Çalağaya aid ilk sərgi ölkəmizdə 2005-ci ildə keçirilir. Sonralar Azərbaycan çalağası Türkiyə, Gürcistan, Macaristan, Avstriya, İtaliya, Belçika, Malaziya və digər ölkələrdə müxtəlif sərgilərdə nümayiş olunub. Milli dəyərlərimizin qorunmasına yüksək diqqət və qayğı göstərən ölkəmizdə Çalağay sənətinin inkişafı da diqqət mərkəzindədir. Çalağay sənəti Azərbaycan xalqının milli mənəvi dəyərlər sistemində və adət-ənənələrimizdə ən mühüm mədəniyyət nümunəsi olduğu beynəlxalq səviyyədə öz təsdiqini tapmışdır. Belə ki, UNESCO-nun qeyri-maddi mədəni irs üzrə hökumətlər arası komitəsinin noyabrın 26-sında keçirilən iclasında Azərbaycan çalağay sənəti, çalağayı simvolizmi və ənənəvi sənəti adı ilə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə prezentativ siyasına daxil edilmişdir. Unutmayaq ki, milli xüsusiyyətimizin ən daşıyıcılarından biri olan çalağayımızdan uzaqlaşmağa, ona biganə yanaşmağa haqqımız yoxdur. Çünki onda nənələrimizin nəfəsi, doğmalı hərarəti var. Məhz buna görə də çalağayımız var olduqca, bu nəfəs də duyulacaq, ruhumuz doğma hərarətdən qidalanacaqdır.